O 3 yaşında Xankəndidən çıxmışdı. İllər sonra doğulduğu Xankəndi də partlayış nəticəsində baş verən yağını söndürüb. Uzun illər Gəncədə məcburi köçkün həyatı yaşayan Namiq Lələyev haqqında danışırıq. Fövqəladə Hallar Nazirliyinin Gəncə Şəhər Nizami Rayon Dövlət Yanğından Mühafizə hissəsinin manqı komandiri olan Namiq Lələyev 30 ildən sonra doğulduğu torpaqda yanan alovun söndürülməsində zəhməti olduğuna görə qürur duyur. Xankəndi şəhər sakinlərinin arasında ilk Xankəndi sakin olaraq mən ayaq basmışam. Bu qürur hissidir. Bununla bağlı ilk öncə mən Müzəffər Ali Başkomandana təşəkkür edirəm. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Onların ailələrinin qarşısında baş əyirəm. O sözləri ifadə eləmək olmur vallahi. Yəni həm kövrəldim, həm sevindim. Xankəndinə daxil olanda mən düşdüm ayağım torpağa deyəndə, mən dizlərimi yerə qoyub ağlayanda mənlə gedən yoldaşlarım, xidmət yoldaşlarım mən qolumdan qaldı ki, yəni niyə belə eləyirsən? Dedim mən yəni neçə illərdir yəni bu döyüş geyimim, ayağımdakı bu batinkam, bu gördüyünüz bu maşın Xankəndinə, maşının təkərləri hamısı Xankəndinin tozudur. Mənim üstümdə Xankəndinin tozu var. Bambaşqa bir istədi. Xankəndində olmaq, orada yəni yanğın söndürmək, Xankəndi şəhərini görmək fərqi yoxdur. Yəni orada əskərlərin olsun, Xocalısı olsun görmək tamamilə bambaşqa bir duyğudur. Müsahibimiz deyir ki, sentyabrın 26-sı Gəncə şəhər Nizami rayon dövlət yanğından mühafizə hissəsinə, Xankəndi şəhərində yanacaq çəninin partlaması ilə əlaqədar baş verən yanğının söndürülməsinə dəstək vermək üçün əmir daxil olub. Eşidəndə ki, siyahıda onun da adı var. Sevincindən nə edəcəyini bilməyib. 2023-cü ilin sentyabr ayının 26-sı komanda gəldi ki, Xankəndi şəhərində yanacaq doldurma məntəqəsində baş vermiş yanğınla bağlı Gəncə şəhərindən 2 maşın gedəcəkdi. Bir maşında da sənin adın yazılıbdı. Mən çox bundan fəxr elədim, qürurlandım həm də. Yəni uşaq ikən çıxdığım torpağıma belə deyim də yanğın söndürməyə gedirəm. Öz torpağımda, öz yurduma, yuvama və burdan ilk öncə getdi Ağdam şəhərinə. Ağdam şəhərindən də o əskəran, Ağdam əskəran, Xocalı, Xankəndi yolu getdi. Namiq Lələyev Xankəndini atasının söhbətlərindən tanıyıb, sevib. Deyir ki, atası Əbifət kişi doğma yurdun azadlığa qovuşduğunu görməyib. Xankəndini tərk edəndən bir neçə il sonra o dünyasını dəyişib. İndi Namiq Lələyevin bir arzusu var. Xankəndində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə hissəsində çalışmaq. Oradan çıxanda mən uşaq olmuşam. Mənim heç bir xatirəm yoxdur orayla. 3 yaşında uşağın xatirəsində heç bir şey qalmır. Mən yenə deyirəm, mənim uşaqlığım, gəncliyim, hər bir şeyim Gəncə şəhərində keçibdir. Arzum idi əlbəttə ki, yəni arzum idi ki, yəni bilirdik ki, nə vaxtsa qayıdacaq. Yəni fərqi yox idi. Bu gecici, tezici, yəni istəyir bu 10 illiklərlə davam eləsin, 20 illiklərlə. Çünki biz Azərbaycan Respublikasının vətəndaşıyıq, qüdrətli Azərbaycan Respublikasının vətəndaşıyıq. Qeyd edək ki, sentyabrın 25-də Xankəndi yaxınlığındakı yanacaq doldurma məntəqəsində partlayış baş verib. Bu zaman Fövqəladə Hallar Nazirliyinin avtomobil karvanı Ağdam Əsgəran Xankəndi yolu ilə hadisə yerinə yollanıb. Xankəndiyə Azərbaycan Fövqəladə Hallar Nazirliyinin 10 avtomobili və 50 nəfərlik heyəti cəlb olunub. Yanğın Fövqəladə Hallar Nazirliyi əməkdaşlarının fədakarlığı və peşəkar fəaliyyəti sayəsində genişlənməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Fuad Nazimoğlu, Fuad Sadıqov, Mehdi Rəşid, APA TV, Gəncə.